Qırmızı bananın faydaları saymaqla bitmir. Bəs görəsən qırmızı banan nədir və harda yetişir? Sözün düzünə istinadən bildirilir ki, qırmızı banan normal banandan kiçik ölçülü, qabığı tünd qırmızı və ya bənövşəyi rəngdə olur. Qabığı tünd qırmızı və ya bənövşəyi rəngdə olan Cənubi Amerikada və Asiyada yetişdirilən bir banan növüdür. Yetişdirdikcə rəngi daha da tündləşir. Qırmızı bananın digər bir adı Red Dakka olaraq tanınır. Dadı sarı banandan yaxın olan qırmızı banandan yüngül moruq, çiyələk və mango ətirləri də vardır. Marmalat, cipsi, şokolad, pundik, biskvit kimi məhsullarda istifadə edilən qırmızı bananın eyni zamanda unu da çıxarılır. Argentinada bir araşdırmada könüllü olan qadınlar hər səhər naharda bir qırmızı banan yeyirlər. 3 ay sonra bütün qadınlar arıqladığı məlum oldu. Bu möcüzəvi meyvə həm təbii antidepressiya təsirləri ilə stresdən qoruyur, həm də həzimi asanlaşdırır. Qırmızı bananın tərkibində vitamin və minerallar sarı banandan fərqli deyil. Əsəblik, yorğunluq, qan azlığı və ya yuxusuzluğa səbəb olan B6 vitamin çatışmamazlığına qarşı banandan istifadə edə bilərsiniz. Bundan əlavə, bananın rəngi nə qədər tünddürsə, deməli C vitamini və beta-karotin baxımından o qədər zəngindir.